Şuşa çox gözəl şəhərdir, amma təəssüf ki, dağıntıya məruz qalıb. Buranın təbiəti çox gözəldir. İnanıram ki, növbəti səfərimizdə şəhərin daha gözəl olmasının şahidi olacağım. Bura turistlər gələcək. Tövsiyə edirəm ki, hamı gəlib Şuşanı görsün. Şuşanı gördüyüm üçün çox sevinirəm. Ancaq dağıntıları görəndə təsirləndim. Azərbaycanın müharibədə qalib gəlməsinə görə çox şadam. Əminəm ki, müharibənin izləri tezliklə aradan qaldırılacaq. Qarabağ Azərbaycandır. Şuşa Azərbaycandır.